Herkese selamlar, benim adım Arzu ve kanalıma hoş geldiniz. Bugünkü videoda kırmızı dudak boyaları barisini danışacağım. Eğer siz de kırmızı dudak boyalarını benim kadar çok sevirsiniz veyahut da kırmızı dudak boyasını istifade etmeye cesaret göstermişsinizsə veyahut da özünüzə uygun olan kırmızı dudak boyasının tonunu tapmamışsınızsə o zaman belki bu videonu izlemeye devam edin. Belə bir kosmetik qan içərisində bütün qırmızı rəngli olan dudaq boyalarının hamısını toplamışam və birazdan açacaq, hamısını sizə nümayiş etdirəcəm. Ümumiyyətlə, qırmızı rəngli olan dudaq məhsullarının içərisində həm dudaq üçün olan qələmlər vardır, həm də dudaq üçün olan boyalar vardır. Dudaq üçün olan blesklərdən, parlatıcılardan mən qırmızı rəngli olanlarını istifadə etməyi tərcih etmirəm. Ümumiyyətlə, çox nadir hallarda dudaq parlatıcılarını istifadə etməyi tərcih edirəm. Ümumiyyətlə, bugünkü məhsulların arasında, yəni dudaq boyalarının arasında həm krem formatlı olanlar vardır, həm mat formatlı olanlar vardır, həm də liquid formatlı. Yəni mayı, mat dodaq boyalarım da vardır. Hamısı barəsində birazdan tək-tək danışacağıq. İlk əvvəl olaraq birinci krem formatlarında olanlarla başlamaq istəyirəm. Çünki bunları daha öncələrdə, yəni ilk əvvəllər mən krem formatında olanlarla başlamışdım istifadə etməyə. Və onu sizə də qeyd etmək istəyirəm ki, son illərdədir ki, təxminən 2 ilə yaxındır ki, mən krem formatında olan qırmızı dodaq boyalarını istifadə etmirəm. Bunun birinci səbəbi ondan ibarətdir ki, karantin başlamışdı. Bildiyiniz üzere hamımız maskalardan istifadə etməyə başlamışdıq və qırmızı rəngdə krem olan formatlı dodaq boyası istifadə etmək bir də ki, çətinlik törədirdi maskaların altında. Çünki maskaları yayıla bilirdi və sonra açdıqdan sonra isə bütün ətraf, yəni dudağınızın ətrafı, çəniniz, hətta yanaqlarınız belə qırmızı rəngdə olma ehtimalı vardı. Ona görə mən qətiyyən bu risklərə getmirdim və elə həmin dövrlərdə təxminən krem formatlı olan qırmızı dudaq boyalarından uzaqlaşmışdım. Buna baxmayaraq da yenə də kolleksiyamda 3 ədəd krem olan dudaq boyam vardır ki, bir-bir sizə danışmaq istəyirəm. Birinci danışmaq istədiyim Guerlain-dan olacaqdır. Bu məhsulu mən bir neçə il bundan əvvəl belə hətta universitetdə olduğum illər ərzində almışdım. Təxminən 6-7 il bundan əvvəl almışdım və qətiyyən məhsul pozulmamışdır. O qədər çox keyfiyyətli məhsullardan biridir həqiqətən də. İlk əvvəl upakovkasından, qablaşdırmasından başlamaq istəyirəm. Görə bilərsiniz ki, necə yanar dönərli, güzgülü bir upakovkası vardır. Mən alan illərdə bu Guerlain belə deyə qablarının başqa variantları yox idi həmin zamanlarda. Sadəcə olaraq belə gümüşlü belə güzgü formatında olanları var idi. İndi isə əgər siz Guerlain-ə getsəniz, müxtəlif belə geyimlər tapa biləcəksiniz öz dudaq boyalarınıza və yaxud əgər çox pul xərcləmək istəmirsinizsə, sadəcə olaraq bir hissəsini, yəni alt hissəsini ala bilərsiniz, amma o zaman belə gözəl upakovkanız olmayacaqdır. Hər nəsə, mövzumuz bundan ibarətdir, deyildir. Qablaşdırması həqiqətən də çox ağırdır. Əgər siz yüngül çantalar daşımağı sevirsinizsə və yaxud da kiçik klaçları götürməyi tərcih edirsinizsə, o zaman bu dodaq boyası ümumiyyətlə sizə uyğun olmayacaqdır. Çünki həqiqətən də ağırdır. Yəni əlimdə tutmuşam, həqiqətən də çox massiv hiss olunur əlimdə. Amma buna baxmayaraq, yenə də upakovkası yenə də göz oxşayan bir upakovkadadır. Çünki açıldıqdan sonra bunun belə bir gözəl güzgüsü vardır içərisində. Mən indi bunu sizə tutmaq istəmirəm, çünki əks yaradacaqdır. Hal-hazırda da görə bilərsiniz. Çox gözəl mimimişdir. 2 ədəd güzgüsü vardır ki, həqiqətən rahat şəkildə bunlara baxa bilərsiniz. Biri daha böyütmə xüsusiyyətinə malikdir, digəri isə adi güzgü formatındadır. Çox həqiqətən də gözəl görünəcəkdir. Biraz sizə göstərməyə çalışıram. Düz işığı əks elətdirirdi. Təəssüflər olsun ki, sizə yaxşı görünməyəcəkdir, amma çox gözəl həqiqətən də keyfiyyətli güzgüsü vardır. İkinci bir nüansını qeyd etmək istəyirəm qablaşdırması ilə əlaqədar olaraq. Bu maqnitlə bağlanır. Hətta indi görə bilərsiniz, eşidə bilərsiniz. Gördüyünüz üzere magnetlə bağlıdır. Amma bu magnet belə əlimdə saxlamışam, düzdür saxlayıram, amma biraz tərpətsəm gördünüzmü? Açılma xüsusiyyətinə malikdir. Ona görə də çantanızın içərisinə necə gəldi bunu atmayın qətiyyən. Çünki açıla bilər, hətta fırlana da bilər və çantanızı nə hala sala bilər. Bütün çantanızı qıpqırmızı rəngə boyana bilər. Əgər sırf bu seriyanın qırmızı rəngini alacaqsınızsa. Keçdik artıq digər xüsusiyyətlərin barəsində artmaq, amma bir də nüans da qeyd etmək istəyirəm ki, bu çox güzel upakovkası olmasına baxmayaraq da bütün barmaqlarınızın izləri qalacaqdır, amma mənim üçün heç bir problemi yoxdur. Rahat şəkildə bir salfetka ilə falan təmizləmək mənim üçün heç də problem deyildir. Keçək artıq dodaq boyasının xüsusiyyətlərinə. Dodaq boyası həqiqətən də çox keyfiyyətli bir dodaq boyalarından biridir. Ümumiyyətlə, mənim kolleksiyamda olan ən yaxşı dodaq boyaları sırasındadır bu. Keyfiyyəti sadəcə olaraq mükəmməldir. O qədər gözəl krem of teksturası vardır ki, dodaqlarınıza yağ kimi yayılacaqdır, amma sözün yaxşı mənasında. Çox gözəl, zərif bir Guerlain qoxusu vardır ki, qətiyyən sizi rahatsız etməyəcəkdir. Krimovi bir qoxusu vardır. Biraz meteoritlərin də bəlkə də qoxusunu da xatırladır. Mənim bilmirəm, bəlkə də mənim üçün nostalji hisslər yaradır, o da ola bilər. Ümumiyyətlə, Guerlain markasında mənim çox sevdiyim bir neçə məhsullar vardır ki, bu dodaq boyası həqiqətən də həmin məhsullar siyasındadır. Məndəki olan rəngini də sizə qeyd etmək istəyirəm. 27 Gilda rəngidir və ümumiyyətlə bu seriya Rouge G adlanır. Yəni bütün bu seriyada olan dodaq boyalarının hamısının adları G ilə başlayır. Ona görə də adı Rouge G adlanır. Çox gözəl bir rəngi vardır. Amma bu
ton herkese uygun olmayacaktır. Çünkü isti alt tonlu bir dudak boyasıdır. Benim hiçbir problemsiz isti alt tonlarını istifadə edə bilirim. Çünkü öz dərim de isti alt tonludur. İndi işıqlardan size çok belli olmayabilir. Ama herkese benim dərim sarı alt tonludur, isti alt tonludur. Ve bu da isti alt tonlu olduğuna göre. Eğer sizin soğuk dəriniz varsa veya da soğuk alt tonlu dudak boyalarını tercih edirsiniz. Bu tercihler olsun ki size uygun olmayacaktır. Çünkü bunun herkese böyle bir pomidor rengi vardır. Çok güzel qalır dodaqlarda, qətiyyən dodaqları qurutmur, çok konfortla şişası olunur. Hətta dodaqlarınızın quruluqlar vardırsa, qabıqlamalar vardırsa, onları da qətiyyən ortalığa çıxartmayacaqdır. Amma bunun ən böyük nüansından ibarətdir ki, dəhşət bahalı bir məhsuldur. Bu dodaq boyasını bu qədər pul verməyə ehtiyac vardır mı deyə sorsanız, mən belə düşünürəm ki, çox da ehtiyac yoxdur. Mən bunu aldığım illərdə bunun qiyməti çox münasib idi. Yəni çox münasib də deməyim, hardasa 50-40 manat civarında idi. İndirimlə aldığım zaman hətta 40 manat almaq olurdu. İndi isə bunun 100 neçə manatlar səhv etmirəmsə qiyməti, yəni çox fantastik bir qiyməti vardır. Mənim düşüncəmə əgər qulaq asacaqsınızsa, məncə bunu əgər maddi vəziyyətiniz imkan vermirsə, o zaman yəni maaşınızdan kəsərəkdən və yaxud da pensiyanızdan ola bilsin ki, yığaraqdan və yaxud da təqaüdünüzdən yığaraqdan kənara atar atın, bunu almağa mənə elə gəlir ki, ehtiyac yoxdur. Münasib qiymətli kosmetikaların sırasında daha yaxşı variantları da hətta tapa bilərsiniz bəlkə də. Mənim daha öncədən istifadə etdiyim Flormar'ın bir qırmızı dudaq boyası vardı çox illər əvvəl. Onunla demək olar ki, birə-bir eynidir teksturası. Yenə Flormar'a da baxa bilərsiniz, daha münasib qiymətli analog olaraq da. Buna baxmayaraq da yenə də dudaq boyası öz-özlüyündə çox yaxşı bir dudaq boyasıdır. Sehirli kosmetikamızdan çıxan növbəti dudaq boyası isə bu artıq Clarins'dan olacaqdır. Clarins da benim çox sevdiyim brendlərdən biridir və dudaq boyaları da həqiqətən də çox yaxşı istehsal olunan markalar sırasındadır. Hal-hazırda məndə olan seriyanın adı Julie Rouge və məndəki olan rəngi 742 Julie Rouge adlı ilə rəngi olacaqdır. Yəni rəngin adı elə Julie Rouge'dur. Və çox güzel qablaşdırması vardır, amma bunun da üstündə barmağınızın izləri qalacaqdır. İçərisi hətta qırmızıdır, o qədər güzel detallı bir dodaq boyasıdır ki, mənim çox hoşuma gəlir, çox glamurlu görünəcəkdir. Sizin əgər çantanıza da atarsınızsa, mənə elə gəlir ki, çox güzel olacaqdır ki, haradasa bir yerdə çıxardar atan və yaxud da Damskaya komnataya gedərək də siz dodaqlarınızı boyayacaqsınızsa, digər xanımlar sizə, yəni hey, hamısı valib olaraq baxacaqdırlar, hər kəs maraqlanacaqdır, bu hansı görəsən dodaq boyasıdır. Çox sevdiyim dodaq boyalarından biridir həqiqətən də. Bayaq sizə bütün sadaladığım girlinə aid olan xüsusiyyətlərin hamısını burada sadalamaq istəyirəm. Çox gözəl krimovlu teksturası vardır. Çox gözəl aşişası olunur dudaqlarda. Və bunun rəngi girlinlə müqayisə etdiyimiz zaman daha soyuqdur deyə bilərəm. Amma dəhşət soyuq da deyildir. Yəni marozlu belə mavi rəngli alt tonu yoxdur. Yəni onu sizə qeyd etmək istəyirəm. Amma yenə də neytral, daha soyuğa yaxın olan qırmızı rəng axtarırsınız, buna baxa bilərsiniz. Bunun qiyməti daha münasibdir. İndirim vaxtı əldə etsəniz bunu 40 manat civarında hətta əldə edə bilərsiniz hal-hazırda bunu. Mən aldığım illər də daha ucuz idi. 30 manat civarında mən bunu əldə etmişdim, səhv etmirəmsə. Çox yaxşı teksturası vardır. Qoxusu falan yoxdur. Krimovi teksturası vardır. Bu da qətiyyən qırışıqlıqları doğmayacaqdır. Qətiyyən qurluqluqlarınızı öz önə çıxartmayacaqdır. Çox yaxşı komfortla şişəsi olunur. Amma təəssüflər olsun ki, bayaq da qeyd etdiyim səbəblərdən mən son zamanlarda da ki, krimovi dodaq boyalarından biraz uzaqlaşmışam. Daha çox matva. İndi də dodaqlarımda gördüyünüz üzrə matvalara üstünlük verirəm. Buna baxmayaraq da bu da kolleksiyamda çox sevdiyim qırmızı dodaq boyaları sırasındadır. Sırada danışmaq istədiyim dodaq boyası isə Dior'dan olacaqdır. Bu mimimişno balaca upakovkada olan Dior'umdur. Dior'un məndə falan razmerkası da vardır, yəni tam boyu da vardır. Biraz onun barədə də danışacaq. Bu görə bilirsiniz, tam boydur, bu isə kiçik boyudur. Bunu mənə hansısa alışveriş zamanında hədiyyə olaraq vermişdilər. Və Dior'un mənə elə gəlir ki, hər kəsin tanıdığı olan kultiva bir rəngi vardır. 999 Rouge Dior. Bu da məndə 999 və krimov formatda olan bir rəngidir. Digərləri ilə müqayisə etdiyimiz zaman bunun qırmızılığı daha neytralındır deyə bilərəm. Bunu çox nadir hallarda sözünə çox istifadə edirəm. Yəni digərli krimovları da hərdən istifadə etmiş ola bilərəmsə də bunu daha redli hallarda istifadə edirəm. Birazdan sizə izah edəcəm nəyə görə. Bunun da çox yaxşı teksturası vardır. Qətiyyən bu da dodaqları qurutmur, qətiyyən quruluqları ön plana çıxartmır. Amma bunun bir nüansı vardır. Digərləri daha opaqdırlar. Yəni, sırazu birinci qatı tətbiq etdiyiniz zaman, yəni gerilini və klaransı nəzərdə tuturam, onlar sırazu rəngi bəxş edəcəkdir. Amma bu 999, bu kultiv rəng, təşəkkürlər olsun ki, yəni kremovi teksturada olan variantı sizə deyirəm, məhz kremovda olan variantı çox da opaq deyildir. Və altdan əgər qələm istifadə etməmisinizsə, bu poluprozrak, yarım şəffaf olaraq, yarım opaq olaraq sizin dodaqlarınızda duracaqdır. Əgər belə effekt axtarırsınızsa, o zaman ona baxmağa dəyər. Əgər yox, siz çox opaq, tamamilə dodağınızın rəngini örtəcək bir qırmızı dodaq boyası axtarırsınızsa, təəssüflər olsun ki, bu sizə uyğun olmayacaqdır və bunun da qiyməti çox bahalıdır, 90 manat civarındadır. Ona görə də bu məhsula təəssüflər olsun ki, baxmağa dəyməz.
Ve Dior'dan danışmışken, Dior'un diğer dudak boyası barəsində danışmaq istəyirəm ve birbaşa olarak da mat dudak boyalarını keçir etmiş olacağım. Bu artık bütün razmir, panorazmir olan variantıdır ve məhz bunu mən sizə almağı tövsiyə edərdim Dior'a əgər yaxınlaşacaqsınızsa. Bu da Rouge Dior 999'dur, ama bu Velvet'dir ki, hal-hazırda mən dudaklarımda bunu istifadə etmişim. Son zamanlarda istifadə etdiyim dudak, qırmızı dudak boyalarını əgər videolarımda görürsünüzsə də, bir çoxla, yəni 90%-ində da çox vaxt bunu istifadə etməyi tercih edirəm. Bu mənim ən çox sevdiğim kırmızı dudak boyasıdır ümumiyyətlə. Ve eğer kırmızı dudak boyasını danışırıqsa, benim ağlama gelen ilk renk de eləməz bu renkdir. Neutral bir rengi vardır. Çok güzel teksturası vardır. Ümumiyyətlə, velvet boy, eğer dudak boyasından danışırıqsa, ümumiyyətlə, mat dudak boyalarından danışırıqsa, bir çoxlarımız korkuruq ki, bunlar bizim dudaklarımızı burdacaqdır. Ama bu qətiyyən belə deyildir. Bu həqiqətən də velvetlidir. Məxmər kimi yayılacaqdır, barxıt kimi yayılacaqdır dudaklarınızsa, hal-hazırda mənim dudaklarımda gördüyünüz effekti yaradacaqdır. Qalıcılığı mükəmməldir. Qətiyyən yayılmır. Mən onun üstünü maskada çekmişim, maskalarda da gezmişim. Heç bir problemsiz kalmıştı. Çok sevdiğim dudak boyaları sırasındadır. Və digərləri, digər dudak boyalarını, kremovu dudak boyalarını istifadə etməyi əgər tərcih etmirsinizsə və ümumiyyətlə maya dudak boyalarını da istəmirsinizsə, o zaman bu formatda olan dudak boyalarına baxmağı sizə tərcih edərdim. Hətta siz öpüşsəniz belə, hətta siz kofeyinizi və yaxud da çayınızı içsəniz belə, bu yenə də ortalarına silinsə belə kənarlarında qalmağa davam edəcəkdir. Yəni stoikidir, yetəri qədər stoikidir. Amma təəssüflər olsun ki, əgər kremovu formatları istifadə etsəniz, bir öpücükdən sonra, bir kofeydən sonra təəssüflər olsun ki, onlar tez bir zamanda silinib gedəcək, birlər maksimum 2 saat müddətində kremovu formalar qalacaqdır, amma bunu rahat şəkildə 4 saat dodağınızda qalmağa davam edəcəkdir. Hətta tez eləməsəniz belə, bunun sonunda yenə də rəngini saxlamış olacaqdır dodaqlarınızda. Çox sevdiyim bir məhsuldur. Təəssüflər olsun ki, bu qiyməti çox bahalıdır, amma refill formatında bunu əldə edə bilərsiniz. Çox-çox sevdiyim bir məhsuldur. Birazdan sizə daha münasib qiymətli olan maya dodaq formatlarını da göstərəcəm, dodaq boyaları formatlarını da göstərəcəm. Amma bunu da tərcih edə bilərsiniz, yəni mat seriyaların sırasında buna da baxa bilərsiniz. Həqiqətən də məxmər görünüşü bəxş edəcəkdir sizin dodaqlarınızda. Gəldik çatdıq artıq maya formatlı olan dodaq boyalarına. Əlbəttə ki, bunlar matova olacaqdırlar, amma bunların heç biri kritik səviyyədə sizin dodaqlarınızı qurutmayacaqdır. Qətiyyən sizdə diskomfort yaratmayacaqdır. Mən çünki özüm də dözə bilmirəm. Mənim dodaqlarım çox tez qururlar, çox tez qabaqlanırlar. Ona görə də mən özüm də qətiyyən dözə bilmirəm qurudan dodaq boyalarına. İlk olaraq sizə çoxdankı bir favoritim barəsində danışmaq istəyirəm. Bu Avon-dan olacaqdır və təəssüflər olsun ki, bunu təkrar almamışam. Bitmişdi əslində bu məndə, amma təəssüflər olsun ki, almamışam, amma opakovkasını atmıram ki, mən bu məhsulu unutmayayım deyə. Bunu çox illər əvvəldən istifadə edirdim. Təsəvvür edə bilməzsiniz ki, mən bunu nə dərəcədə çox sevirdim və o qədər çox sevirdim ki, yəni praktiki hər gün bundan istifadə edirdim və təxminən 2 ay müddətində mən bunu bitirmişdim. Bu Mark Liquid Lip Lacquer Matte olan bir dodaq boyasıdır. Təəssüflər olsun ki, bunun nömrəsini mən tapa bilmədim. Üstündə yoxdur çünki, amma internetdən araşdırıb mən sizə dəqiq şəkildə yazacaqdım. Çox rahat aplikator vardı və çox gözəl bir qoxusu var idi və qoxusunu daha hal-hazırda da qoxlayıram. İllər keçməsinə baxmayaraq bunu bir neçə bundan əvvəl bitirmişəm. Yəni o dərəcədə eski bir məhsuldur və qoxusunu saxlamışdır. Qətiyyən bir pozulma qoxusu falan da gəlmir ümumiyyətlə bu məhsuldan. Çox yaxşı opakovkası vardır. İnanın mənə, Chanel'in opakovkalarından hətta bənzər bir opakovkası vardır. Çox yaxşı, rahat aplikator vardır ki, mən bu məhsuldan istifadə edərkən də qətiyyən qələmlərdən istifadə etmirdim. Amma digər bundan öncə göstərdiklərimin hamısında ki, mütləq şəkildə qələmlərdən istifadə edirəm, yoxsa konturlardan kənara çıxa bilər. Düzdür, Dior'un o velvetovu olan, matov olanı çox çıxmasa belə, yenə də bugünkü gündə hətta belə yenə kənarlarından qələmlə keçməyi özümə borc bilmişəm. Çünki yoxsa videoda da belə deyək, nükleus göründü bəxş edə bilərsizlər. Amma bu məhsuldan istifadə edərkən qətiyyən qələmə sizin ehtiyacınız olmayacaqdır. Qətiyyən dodaqları qurutmur, çox komfortla şişatçı olunur. Bunun digərlərindən fərqi ondan ibarətdir ki, bu ümumiyyətlə bugün mənim kolleksiyamda, bugün göstərəcəklərimin arasında ən soyuq alt tonu olan dodaq boyasıdır. Birazdan sizə bir qələmdə göstərəcəm, o da çox soyuqdur. Amma bu məhz dodaq boyaları sırasında ən soyuq rəngdə olandır. Əgər soyuq rəngli, yaxşı, qalıcı, dodaqları qətiyyən qurutmayan bir məhsul axtarırsınızsa, qırmızı rəngli, o zaman mütləq buna baxmaq istəyirsiniz. Görərdim. Çox həqiqətən də yaxşı bir məhsuldur. Bunu mən çox təsadüfən kəşf etmişdim. Hansısa mağazada olarkən qarşıma çıxmışdı. Sadəcə bir nüsxə də var idi satışda və həmin zaman almışdım. Yəni bunu sifariş verməmişdim mən Avon-dan və naxodq olmuşdu həqiqətən də mənim favoritimə çevrilmişdi bir neçə gün ərzində. Çox-çox gözəl məhsuldur həqiqətən də. Avon-da olan ən yaxşı məhsullar siyasətində də deyə bilərəm. Bunu sizə məsləhət görə bilərəm.
Sırada danışmak istediğim məhsul isə bu artıq burjuadan olacaqdır. Bu da münasib qiymətli olan variantlardan biridir. Digər evin də əlbəttə ki, daha münasib qiymətli olan variantlardan biriydi. Burjuanın bu Rouge Velvet Ink adlı olan dodaq boyalarından olacaqdır. Məndəki nömrəsi 09-dur. Çox gözəl qablaşdırması vardır və içərisində həqiqətində çox məhsul vardır və çox rahat aplikator vardır. Bununla da siz qətiyyən gəlmə ehtiyacsız şəkildə dodaqlarınızın qıraqlarını kontrol edə bilərsiniz və içərisində rahat doldura bilərsiniz. Bunun artıq rəngi pomidor rəngdədir. Bu artıq isti alt tonlu bir rəngdədir. Bunun gerlinlə hətta biraz bənzər cəhətləri də var da, gerlinlə biraz isti alt tonludur və bu matovadır. Amma yenə də qətiyyən sizin dodaqlarınızı qurutmayacaqdır. Çox komfortlu şişəsi olacaqdır. Çox zərif qoxusu vardır. Qətiyyən sizi rahatsız etməyəcəkdir. Münasib qiymətli, biraz pomidorunu, biraz daha yaya uyğun olan bir rənglər axtarsa, çünki yayda mən özüm də narıncı tonlara, belə pomidorlu tonlarda qırmızıları istifadə etməyi tərcih edirəm. Qışda daha çox soyuq alt tonlara üstünlük verirəm, yayda isə daha isti alt tonlara üstünlük verirəm. Çünki mənim üçün hiçbir problem yoxdur. Hər ikisi məndə qarmonik şəkildə görünür. Çünki makyajla da belə deyək, onları oynatmağı bacarıram həmin qırmızı rənglərin tonlarını. Ona görə problemsiz hamısını istifadə edə bilirəm mən. Əgər pomidorlu rəngdə yaxşı, daha münasib qiymətli bir variant axtarsa, bunu baxa bilərsiniz. Həqiqətən də çox yaxşı, çox keyfiyyətli məhsullardan biridir. Sırada danışmaq istədiyim məhsul isə bu Golden Rose-dan olacaqdır. Bu da daha münasib qiymətli olan variantlardan biridir və mənim son kəşflərimdən biridir. Golden Rose-un Long Stay Liquid Matte Lipstick adlı olan və Kiss Proof, həqiqətən də öpüşlərə dayanıqlı olan bir variantdır. Düz öpüşlər rəqdəmdə bunu test etməmişəm, amma kofelərə, çaylara dözəcək bir məhsuldur. Həqiqətən də yerindən tərpənməmişdir. Mən bunu çəkdiyim, istifadə etdiyim günlərdə və məndəki nömrəsi 18-dir. Ümumiyyətlə, Golden Rose-un bu seriyasında müxtəlif qırmızı rəngləri vardır. Hamısına baxa bilərsiniz, amma mən məhz bunu sizə məsləhət görərdim. Neytral alt tonludur və daha bolddur, daha tünd rəngli olan qırmızıdır ki, mən sözünə çox da bu mənə gəldiyi zaman şəkillərdə biraz fərqli görünürdü və mənə gəldiyi zaman biraz skeptik yanaşdım, qorxdum onu istifadə etməyə, dedim, ay, birdən çox tünd olar, çünki çox tünd, çox bold dodaq boyalarını istifadə etməyi tərcih etmirəm. Daha çox payızda üstünlük verirəm həmin rənglərə. Buna baxmayaraq da sadəcə olaraq bayıldım bu rəngə. Bu rəng necə də qarmonik qaldı, xüsusilə də əgər göz makyajınızı sadə tutsanız və təkcə olaraq bu rəngi istifadə etsəniz, mükəmməl görünəcəkdir sizlərdə. Qablaşdırması mükəmməldir. Çox rahat kistikası vardır. Amma bunun kistikası hər iki tərəflərdən basıq olduğuna görə sizin istifadə etməyiniz rahat olacaqdır və ucu da biraz daha belə deyək, daha iti, amma buna baxmayaraq yenə kütlüyünü qoruyaraq olduğuna görə yenə də rahat şəkildə siz dodaqlarınızı kontrol edə biləcəksiniz. Çox münasib qiymətlidir və həqiqətən də mükəmməl vasitələrdən biridir. Çox sevərək istifadə edirəm. Bu da qətiyyən dodaqlarınızı qurutmayacaqdır, komfortla şişəsi olacaqdır, bütün gün boyu qalacaqdır. Həqiqətən də Kiss Proof məhsullardan biridir. Maskanın altından da çox rahat şəkildə bunu istifadə edə bilərsiniz. Bunu sizə məsləhət görə bilərəm. Əgər çox dayanıqlı makyaj edirsinizsə və çox dayanıqlı bir qırmızı dodaq boyası axtarsınızsa, məhz bunu sizi gözü qapalı şəkildə məsləhət görə bilərəm. Sehirli kosmetikamızda sadəcə olaraq 3 məhsul qalmışdı və bu 3 məhsulun 3-ü də dodaq üçün olan qələmlər olacaqdı. Qırmızı dodaq qələmləri yaxşı dodaq qələmi axtarışındaydım və sözünə çox tapmışam və bu da münasib qiymətli kateqoriyadadır. Amma o münasib qiymətlər keçməmişdən öncə, daha öncə mən daha bahalı olan variantı sizinlə paylaşmaq istəyirəm. Bu Dolce & Gabbana-dan olacaqdı. Mən təəssüflər olsun ki, dəqiq bilmirəm Dolce & Gabbana bu məhsul hal-hazırda satılır, satışda vardır yoxsa yox. Əvvəllər Sabina-da satılırdı bu marka. Bilmirəm indi qalıb gedib, sözünə çox da dəqiq məlumatım yoxdur. Məndəki olan rəngi 03 rəngidir və çox gözəl bir qırmızı rəngi var idi bunun və əks tərəfində də bunun kistikası var idi ki, bunu əgər tətbiq etsəniz, sizin dodaq boyanız yoxdursa da belə, tətbiq etdikdən sonra yaydığınız şəkildə rahat şəkildə bunu istifadə edə biləcəksiniz, heç bir problem yaratmayacaq, yəni dodaq boyasına belə ehtiyacınız olmayacaqdır, amma onu nəzərə almalısınız ki, bu əlbəttə ki, matov olacaqdır. İlk əvvəl karandaşın qələmin özün barəsində danışmaq istəyirəm. Taxta bir belə deyək, qələmdir bu. Yəni yonmağa ehtiyacınız olacaqdır. Mən avtomatik olmasını sözünə çox tərcih edərdim və taxtasının keyfiyyəti çox pisdir. İlk öncə onu sizə demək istəyirəm. Yəni yonduğunuz zaman ehtimalınız vardır ki, siz yonduğunuz zaman taxtanın özü keyfiyyəti pis olduğuna görə qırılma edə bilər. Əgər Grifil'in özünün keyfiyyəti barəsində danışması olsaq, əsə Grifil'in rəngi həqiqətən də çox gözəldir. Yəni qələmin özünün rəngi çox gözəldir. Neytral və qırmızıdır və bugün mən sizə göstərdiyim bütün dodaq boyalarının bu harmonik şəkildə qalan bir çox sehirli bir rəng tonuna malikdir. Qırmızının çox neytral bir rəng tonuna malikdir ki, hamısını rahat şəkildə istifadə edə bilərəm. Amma sözün düzün deyilsə olsaq, əgər təkrar bunu alarmayım deyə sorsanız, çox güman ki, almaram, çünki daha münasib qiymətli olan variantı tapmışam və daha keyfiyyətli olan variantlarını tapmışam.
Son olarak ise iki adet münasip kıymetli kırmızı dudak kalemleri barisinde danışmak isteyen biri Vivienne Sabah'dan, diğeri ise Golden Rose'dan olacaktır. Gelin ilk defa sevmediğim barisinde danışalım. Bir sevmediğim variantı Golden Rose'dan olacaktır. Mendeki nümresi 525. Demek ben bunu sipariş ederken bu saytta daha farklı renkte görünürdü. Daha nitral kırmızı olarak görünürdü. Ama geldiğim zaman ise tersizler olsun ki bunu beğenmedim. Neye göre? Açtığınız zaman, hatta pakovkasına baktığınız zaman da görebilirsiniz ki kırmızı renkte görünecektir. Ama siz bunu artık tetkik etmeye başladıktan sonra bu fuksiye renginde olacaktır. Yani her gidin içerisinde böyle benüfşelik, böyle pembelik vardır ki ben bunu getiren hoşlanmıram ve bu rengi özüme yaraştırmıram sözün açığı. Çünkü çok böyle de çok yarki görünür, çok böyle dikkate özüne celbedir. Ne diyebilirsiniz ki kırmızı renkte özüne dikkate celbedir ama kırmızı renk bende harmonik şekilde görünür ama bunun böyle renkleri, böyle yarki, hepsi derece yarki göze batan renkler tetkik ettiğim zaman benim üzümle, benim umiyetle özümle, giyimimle belediye auramla harmonik şekilde kalmıyor. Ona göre sözünden çok onu beğenmedim. Ama Golden Rose'un bu seriyesini çok seviyorum. Çünkü yıldız renkte olan variantları çok çok sevirdim. Ve çok teşekkürler olsun ki bu renk bana uygun gelmedi. Renk uygun gelse de çok severek istifade etmeye devam ederdim. Belki de sizin hoşunuza gelir. Ona göre ise bugün de onu nümayiş ettirmek isterdim ki belki kiminizse fuksi renginde olan kırmızı renge aktarırdınız. Daha çok beğendiğim variantı sizinle maaşı ettirmek istedim ki bunu büyük mamiyetle size meslek görebilirdim. Eğer yakışı kırmızı kalem aktarsızsa, yağlı bir kırmızı kalem aktarsızsa ve çok keyifli olan variant aktarsızsa bu Vivienne Sabo'dan Le Grand Volume 04 olacaktır. Ümumiyetle Vivienne Sabo'nun iki seriyası vardır. Mes bu Le Grand seriyasını size meslek görerdim. Bunun bende YouTube olan variantı da vardır. Onu o kadar çok severek istifade ederdim ki yani ona göre de onu o kadar çok sevdiğime göre de hiç düşünmedim. Gözü kapalı şekilde bunu da sipariş verdim. Yani şimdi Golden Rose'un da nude'larını çok sevdim. Onu da gözü kapalı şekilde sipariş vermiştim. Ama tersiler olsun ki renk tonu sadece olarak benim uygun olmamıştım. Neyse gayet tezim buna. Çok güzel bir kalemdir. Çok güzel komfortunun teksturası vardır. Krem şeklinde yayılacaktır dudaklarınızda. Düzdür. Bütünlükte tetbik ettiğiniz zaman yine de matlı görünecektir dudaklarınızda. Ama yine de o mehmerliğini, yine de ışık düştüğü zaman o bile ani bir parıltı da bahşedecektir dudaklarınıza. Her gittiğinde çok umyasını görünecektir her yerde. Getiğin belediye boşlu görünmeyecektir. Getiğin ucuz göstermeyecektir belediye sizin umumi obrazınızı belediye. Çok güzel kalemlerden biridir. Çok güzel teksturası vardır. Cream of dediğim gibi formattadır. Getiğin dudaklarınızı kurutmayacaktır. Çok güzel kalacaktır. Bugünkü gösterdiğim bütün dudak boyalarından bu da çok uygunlaşan bir kalemlerden biridir. Bunun size gözü kapalı şekilde mesleğe görebilirim. Golden Rose'u belediye biraz skeptik mahsuldur. Dolce Gabbana da çok bahalıdır ve dediğim gibi karandaşının özünün, ağacının keyfiyeti çok pis olduğunu görür. Onu da mesela görebilmem ama bunun hakikaten de yorulmasına bakmayarak da bunun ağacının keyfiyeti daha kat güzeldir. Çok sevdiğim bir mahsullardan biridir. Buna da bakmak istedim şey ederim. Ve bu kadar. Benim bütün kırmızı dudak mahsullarım bunlardan ibaret idi. Ümit ederim ki size maraklı ve faydalı oldu. Eğer beğenirse like etmeyi unutmayın. Kanalıma abone olsanız da ben çok rahat olurum. Bu kadar. Gelen videolarda görüşmek üzere. Hemşire güzellikte kalın. Sağ olun.